Hörmətli izləyicilər, yeni bir mənzilimiz çıxıb satışa. Xırdalanda Fresco marketin binasında qazlı kupçalı binadır, 87 kvadrat, 3 otaqlı mənzil. Bura mənzilin giriş hissəsidir. Gördüyünüz kimi. Buradan keçirik birinci yataq otağı uşaqlar üçün. Görürsünüz, bax belə geniş yataq otağıdır. Mənzildə bütün otaqlarda televiziya xətti, internet xətti çəkilmişdir. Kondisioner xətti çəkilib. Bu mənzilin mənzərəsi həyətə baxır, həyəti göstərir. Döşəməsi əla növ parketdir. Buradan keçək indi ikinci yataq otağını göstərim sizə. Bura mənzilin giriş hissəsidir. Burada bir şkaf yeri var, şkaf yerləşdirmək olar. Üzbəyüz qapı, böyüklər üçün olan yataq otağı. İşıqlarını yandırın. Böyüklər üçün olan yataq otağıdır. Burada da həmçinin bu yataq otağından demək balkona çıxış var. Burada belə bir kombi üçün yer yaradılıb. Kombi aparatı qoymağa balkondur. Göstərim sizə. Kombinin yeridir. Qaz sayğacıdır. Mənzil yel çəkəndir. Hər iki tərəfə baxır. Həm şəhər istiqamətində mənzərəsi var. Həm də həyətə baxır. Bura qonaq otağıdır. Gözəl aboylar çəkilibdir. Bahalı aboylardır. İki dekorasiyadan istifadə olunub. Demək, sağ tərəfdə bir dekorasiyadır. Sol tərəfdə başqa cürdür. Ölçüləri kvadratlı zalın. Bu televiziya xətti, internet xətti yerləşən yerdir. Buradan isə keçid edirik biz mətbəxə. Burada mətbəxə deyirik, mətbəx də həyətə baxır. Geniş mətbəxdir. Görürsünüz, burada da hər şey şaxtaya çıxış nəzərə alınıbdır. Mənzilin ümumi sahəsi 87 kvadratdır. Sənəti qupçadır. İpoteka yolu ilə də satmaq olar. İlkin olaraq nəqd qiyməti 79 min manatdır. Əlaqə üçün birbaşa ev sahibi ilə əlaqə saxlaya bilərsiniz. 055 202 18 14 nömrəsi ilə Eyvazla əlaqə saxlaya bilərsiniz. Bu da hamamıdır. Sağ olun, diqqətinizə görə.